Yani 3 gündür, son 3 gündür ciddi dövüşler gidiyor Kurban Bey. Bütün güdüleri hamsın Kiev etrafına yığıblar ve Kiev'den təxminən 15-20 kilometr məsafədə ciddi dövüşler gidiyor. Yani her 15-20 dakikadan bir, 30 dakikadan bir həyatdan siqnal çalınır, sirenalar çalınır. Ki bütün vətəndaşların hamısı sığınacaqlara gedirlər. Yani əhval oraya çok yüksəkdir. Mən deyərdim ki, Kiyevin özündə hal-hazırda 1 milyona yaxın adam yaşayır. Və əsasən kadınları, uşaqların bir kismi onlar buradan kənarlaşdırıb, özləri ciddi şəkildə həm ordunu dəstəkləyirlər, burada xeyli könüllülər var və 100 minə yaxın, bəlkə də daha çox, mən səhv eləyərəm, əhali silahlanmış şəkildə şəhərdədir. Hər yerdə şəhərdə barikadalar qurulub. Yəni müqavimət ciddi şəkildə davam edir. Kiyevə rusların göndərmək istədiyi əlavə köməyə gəlmək olan güdülər darmadağın edir. Bunun bir hissəsi şərq tərəfdəndir, Sumi tərəfdəndir. Onlar mühasirəyə almışdır. Mühasirənin zadı yarıqlar, onları ciddi geri oturduqlar. Oradan qüvvələr imkan vermirlər, gəlsinlər onlara kömək eləməyə. Digər bir tərəfdən, Belarus tərəfdən, Çernigovda da düşmən ciddi şəkildə darmadağın edilir. Xeyli onların hərbi sursatları, silahları sıradan çıxarılıb və İskəndər raketləri ilə olan bir divizyon vardı. Həmin divizyon da sıradan çıxarılıb. Yəni yalnız bunlar hava hücumu ilə, yəni qırıcı təyyarələrlə Dnipri, Xersonu, Nikolayevi, gərb tərəfdə İvano-Frankovskanı, bu gün Lvovu da qurublar. Yəni, sizə deyim ki, artıq bu təyyarələr də qorxurlar uçmağa. Artıq bugünə olan məlumata görə 80-ə yaxın qırıcı təyyarələri vurulub. Hansı ki, Ukraynanın cəmisi 56 qırıcı təyyarəsi var. Rusiyanın bunlar 80 təyyarəsin bir o qədər də bir helikopteri vurublar. Yəni bu Kiyevə gələn əsas yol qərbdən. Yəni həm Polşadan Lvov vasitəsi ilə gələn hərbi sursaq, ərzaq Jitomir magistral yolu ilə Kiyevə gəldi. Bir neçə dəfə düşmən qüvvələri, ruslar o yolu bağlamağa cəhd ediblər. Hər dəfə də ciddi, canlı qüvvə sarıdan, texnika sarıdan itkilərə məruz qalıb. Və sizə deyim ki, burada da ən mühüm rolu bayraqdarlar oynayır. Bayraqdarlar bəlkə bunların yüzlərlə tankların, yüzlərlə piyadaların döyüş maşını, BDM-ləri sıradan çıxardıblar və həmin Jitomir yolunda sağ qalan əskərlər canını götürüb vurublar meşkələrə. Sonra burada hərbi aerodrom vardı, o əldən ələ keçirdi. Dünən oranı darmadağın eləyiblər, Qastomel deyilən bir yerdir, hərbi aerodrom, Antonov hərbi aerodromu. Oradan da düşmənlər qaçıb meşkələrə canları qurtarıblar. Sizə deyim ki, Qurban bəy, burada artıq 30-a yaxın batalyon, 30-a yaxın batalyon yararsız hala gətirib. Onun 13-ü darmadağın edilib, 18-i də yararsız hala gətirilib. Yəni 100 batalyondan 31-i sıradan çıxarılıb. Xeyli canlı qüvvə əsir götürülüb, mindən çox. Artıq bunu Pentagonda etibarlı mənbələr də təqdisi edir ki, ən azı 10 minə yaxın canlı qüvvə sıradan çıxarılıb. Yəni, çox pis vəziyyətdədir. Burada heç kim döyüşmək istəmir. Ona görə cərimə batalyonları yaradıblar. Ştrafnoy batalyonlar ki, qaçan əskərləri güllələyirlər. Və burada da ən fəal rolu Kadirovçular oynayır. Həmən o çeçenlər arxada durublar. Çeçen deməyək. Əli bəy, çeçen deməyək. Onlar adı Kadirovçulardır. Kadirovçular. Hə, Kadirovçular. Kadirovçulardır. Yəni, başqa, yəni onu da demək istəyirəm ki, Qurban bəy, Şeyx Mansur adına
Çeçen batalyonları artık legionerlerde dövüşürler ve bunu da demek lazımdır. Bari bari, bilmiyorum. Bu günleri Kurban Bey ele dehşetli bir korkuya düşür ki Putin. Putin o derecede vahimelenir ki artık bilmir ne etsin de. Ona göre ki yerde bunun piyadalarla dövüşme imkanı demek olar ki yoktur. Ruslar dövüşebilir mi? Ruslar dövüşebilmeyip bunların silah sursatı da demek olar ki tükenmemek üzeredir. Ona göre Suriye'den buzlu getirirler. Ona göre Suriye'den buzlu getirir. Suriye'de gör bu ne güne kalır ki? Bu elit dövüşen Ukrayna ordusunun dünyanın en güçlü ordularından biri olduğunu artık subut oldu. Çünkü bu dünya sıralamasında 12. yerdedir. O kadar güzel bunların keşfiyatı işleyir ki düşmene aman verir. Bunlar yollarda, bütün yollarda bunların yüzlerle tankları, texnikaları hamısını atıp kasırlar. Bu ordunun buna təxminən bir 150 minə yaxın ordu gəlib, o ordunun artıq müxtəlif rəqəmlər səslənir. Yaralılarla, əsir götürülənlərlə bir yerdə, bu dezertir eləyənlərlə bir yerdə haradasa üçdə biri sıradan çıxarılır. Ha, üçdə biri nə demək? Yəni bu ordunu bunu mən də oxudum. Üçdə biri məhv edilibdir. Önəmli olan başqa bir məsələdir. Mən əgər məlumatınız varsa deyirsəz, yaxşı olar. Cənub bölgəsində Odessa tərəfi vəziyyət necədir? Qurban bəy, yeganə zəif yer Odessadır. Ona görə ki, Odessada deməli bir dəniz tərəfdən ora hücum oluna bilər. Amma hal-hazırda Nikolayev çox ciddi müqavimət göstərdiyində orada da sakitçilikdir. Sonra dünənlərin belə bir hadisə baş verib. 600 gəmilərlə gətirilmiş 600 deməli dəniz piyadaları imtina ediblər döyüşməkdə. Bu günlərin ciddi Lvova bir 30-a yaxın qanatlı raketlərlə zərbələr vurulub. O həmin raketlərin artıq 700-dən çox istifadə olunub, çox az bir kismi qalıb. Ona görə ki, artıq bunlar istehsal da edə bilmirlər. Bu xaricdən gələn mikrosxemlər Tayvandan, Singapurdan, Amerikadan. Və mən belə görürəm ki, bu kritik həftələrdir, kritik günlərdir. Yəni, bu bir həftəni ciddi şəkildə İnşallah, inşallah. Davam gətirsə, mən hesab edirəm ki, yəqin ki, ay sonuna qədər bu demək olar ki, məğlub olmaqlarını etiraf eləmək zorunda qalacaqlar. Müharibə formal davam eləsə də artıq Ukrayna burada qalibdir. Sadəcə olaraq bütün dünya bu insanlara kömək eləməlidir. Mən o sizlə bir iki həftə bu müharibə danışıqlarında başlayanda dediyim sözü bir də təkrar edirəm ki, Ukraynalılar bütün dünyanın dünya üçün və başda Azərbaycan olmaqla onlar üçün vuruşurlar. Yəni, bu xeyirlə şərin mübarizəsidir. Mən o Moskvada olan soydaşlarımıza deyirəm ki, ləyaqətlə heç vaxt çörəyə dəyişmək olmaz. Əgər onların ləyaqəti özlərində saxlaya bilsələr, həqiqətin yanında, xeyrin yanında dura bilsələr, onlar həmişə çörək qazanacaqlar. Heç onların Rusiyada qalmağına ehtiyac olmayacaq. Əgər Azərbaycanda Ukraynadakı kimi namuslu dövlət olsa, dövlət başçısı olsa, düzgün, ədalətli seçkilər keçirilsə, qanun şah olsa, onlar bəy kimi yaşayarlar. Ukrayna iqtisadi cəhətdən Azərbaycandan nə qədər geri olmasına baxmayaraq, burada Azərbaycanlılar yaşayırsa, Azərbaycanda niyə yaşaması? Azərbaycandakı o ədalətsizliyin üzvatından çıxıb gediblər. İndi Ukraynanın artdığı vəziyyət və elə bir gözəl bir vəziyyət yaranıb ki, artıq Azərbaycan necə şərtlər qoya bilir, Qurban bəy? Aydın məsələdir ki, orada Qarabağ istisnasız olaraq çox yaxın bir müddətdə təmiz Azərbaycanın orada suveren hüquqları bərpa olacaq. İnşallah. Orada istəyən ermənilər Azərbaycan vətəndaşlığını qəbul edirlərsə, qalsın, yaşasınlar, yoxsa yox. Mən başqa şey demək istəyirdim. Gör necə bir vəziyyət yaranıb ki, Rus
89-90'cı illər, onlar geriyə qayıtmalıdır. Mən hesab edirəm ki, Ermənistan hakimiyyəti də onunla razılaşacaq. Yəni bizim yeganə məqsədimiz bu günləri Ukraynanın yanında olmaq haqqı deməkdir. Mən demirəm ki, bizim orada vətəndaşlarımız çıxsınlar mitinglərə. Əlbəttə, onlar, əgər Rusya, Rusların özləri çıxacaqsa, onlar da onlara qoşulsun. Amma ən azı, heç olmasa sussunlar. Ən azı Ukraynalıların əleyhinə təbliğat aparmasınlar. Bəli, bu ən ağıllı söylədi, bəli. Susmaqla daha yaxşıdır. Bəli. Təşəkkürlər. Başqa deyəcəyiniz var mı? Qurban bəy, indi bir məsələni də nəzərinizə çatdırım. Yəqin siz də internetdə baxmısınız. Yenə ən pis məsələlərdən biri oldu ki, Azərbaycanlılar yenə vətənə qayıtmaq istəyir. Onları Dağıstanla sərhəddə onları doldurublar. Onlara manelər yaradırlar. Qardaş, o vətən bizimdirsə, Azərbaycan vətəndaşlarının ora qarşısını heç kim ala bilməz. Bu, bugünkü hükümsün ümumiyyətlə biyabırçılıqdır. Bu, dəhşətdir bu. Bu bir. İkincisi, mən bütün Azərbaycan vətəndaşları təbliğat aparırlar, Ukraynanın yanındadırlar, onlara minnətdarlıq bildirirəm. Amma o çox azdır. Nəyə görə Rusiya səfirinin qarşısında mitinglər eləmirlər? Bu partiya sədrləri, müxalifət heç olmasa, indi bir ləyaqətləri çatsın. Azərbaycanda olan ləyaqətli insanların hamısı Rusiya səfirliyinin qarşısında miting eləməlidirlər, etiraz eləməlidirlər. Burada bizim vətəndaşlarımız var, kadınlar, uşaqlar, Mariupolda, digər yerlərdə onlar da burada ağır bir vəziyyətdədirlər. Onlar da ölürlər. Onların bu, heç olmasa Rusiyanın bu faşist hərəkətlərini durdurmaq üçün, bu humanitar fəlakətin qarşısının alınması üçün Azərbaycan burada ciddi mövqe ortaya qoymalıdır. Yəni, mən demirəm ki, onlar gəlsinlər, burada döyüşsünlər. Hansı ki, dünyanın hər yerində bura minlərlə, on minlərlə adamlar gəlir və gələn kimi Ukrayna vətəndaşlığını qəbul edib, legionu ordusunda Ukraynalılarından çiğin-çiğinə döyüşürlər. Belə ləyaqətli, namuslu adamları tək qoymaq olmaz. Bu nə insanlığa sığır, nə müsəlmançılığa sığır, nə ləyaqətə sığır. Eşk olsun. Təşəkkürlər. Mənim minnətdarım. Eşk olsun. Eşk olsun bütün. WhatsApp-da səsin daha gözəl gəlir. WhatsApp-da səs və görüntü daha gözəldir. Sağ olun. Hələlik.